Yollarda təhlükəsizliyin qanunla tənzimləndiyi bir ölkədə yaşayırıq. Bir qədər məsuliyyətlə əslində həm canımızı, həm də başqalarını qoruya bilərik, amma çifayda. Təəssüf ki, hələ də qanuna biganə münasibətlə yol qəzalarına səbəbiyyət verə bilirik. Ağır yol qəzaları qeydə alınır, belə hadisələrdən biri də ilə Bakıda qeydə alınıb. Sabınçı rayonu Rüstəm Rüstəmov küçəsində Mercedes markalı minik avtomobillə Hyundai markalı nəqliyyat vasitəsi toqquşub, bir nəfər dünyasını dəyişib, üç nəfər Nəsim Abbasov, Orxan Məmmədov və Namiq Gülməmmədov müxtəlif bədən xəsarətləri alıblar, yaralılar, üç saylı şəhər xəstəxanasına aparılıblar, onlara tibbi yardım göstərilib, həyati təhlükələri aradan qaldırılıb. Hadisənin dəqiq baş vermə səbəblərinə gəlincə, bununla bağlı avtotexniki ekspertiza təyin edilib.